Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Unutsuz kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə maraqlı şiirlər, qəzəllər, təmsillər yazaraq təqdim etməyə çalışıram. Və əgər təqdim etdiyim bu şiirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şiirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unutsuz kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, ilk təqdim edəcəyim şiir belə adlanır, Leyli olub. Şairdir Qeysi Məcnun eləyən hamı bilir Leyli olub. Leylinin Məcnuna ondan daha çox meyli olub. Demə ki, sevməliyəm Leyli misalında səni, belə sevdaya düşən gözəlim xeyli olub. Məcnunun naləsi çöllərdə verib əksi səda, naləsiz vəslə yetən, amma ki, bir qeyri olub. Eşki dildən dilə, eldən elə dünyanı gəzib, qumlu səhralara baxmaq yazığın seyri olub. Cananın fikri budur şairi Məcnun eləsin, güya Məcnunluğunu Məcnuna çox xeyri olub. Cananın fikri budur, şairi Məcnun eləsin, güya Məcnunluğunu Məcnuna çox xeyir olur. Çox xeyir olur. Növbəti təqdim edəcəyim şiir belə adlanır, Çölü biyabanda nəyim var? Deyir aləm hamı heyrətdədir, sən tək mələyim var. Bilmir dəxi bir kimsə ki, səndən giləyim var. Göy çəhliyinə uyma gülüm, gəldi gedərdi, ancaq ki, qərarında qalan saf ürəyim var. Sevsən sevərəm, sevməsən hərgah nədi çarəm, güya böyük işdir ki, özümdən giləyim var. Eşq ateşi yandırsa məni min dəfə xoşdur, susmaz bu könül, hər nə qədər canda heyim var. Bir gün desələr şairə Məcnuna dönübdü, aldanma gülüm, mənim çölü biyabanda nəyim var? Bir gün desələr şairə Məcnuna dönübdü, aldanma, mənim çölü biyabanda nəyim var? Etdiklərimi cüzü anlasan sənə bəsdir. Qandıqlarımın yarısın qansan sənə bəsdir. 100 min dəfə yandım, necə var ikən varam, ömründə əgər bircə dəfə yansan sənə bəsdir. Sənə bəsdir. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unutsuz kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.